Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində dəmir yol vağzalı ilə Nizami Safxozunun quruğunun arasında bu cürdə demək olar. Yəni, dəmir yol vağzalının Nizami Safxozunun quruğuna getdikdə yolun solunda 2 mərtəbəli binanın 2-ci mərtəbəsində qarşıda gördüyünüz bax belə bir mənzil satılır. 80 kvadrat metrdir, qiyməti 55 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. İndisə bu ev haqqında sizə bir balaca məlumat verim. Hal-hazırda qapıdan giriş hissəsini görürsünüz. Qapısı dəmirdir. Evin özü ümumiyyətcə təmirlidir. İndisə mən deməli hamamını sizə göstərirəm. Bax bu cürdür. Hamamın uzunluğu hardasa 3 metr, eni 2 metrəyə 2 metrdir. Bax bu cür 2 tonluq su bak var. Bildiyiniz kimi bu mənzillərdə sənəd çıxarışı olur. Yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. 80 kvadrat metrdir. Hal-hazırda bax qarşıda gördüyünüz televizor evdə nə qalacaq? Bax bu deməli divan, stol, eyni zamanda mətbəx mebeli. Bax bunlar qalır evdə. Bax belə bir deməli bir böyük, eyni zamanda bir kiçik otaq olan mənzilin qiyməti 55 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda mətbəxini göstərirəm. Mətbəx mənə elə gəlir ki, hərsa 5-in 4-ədir. Bax, bu cür böyükdür. Yenidən deməli, mətbəxi göstərirəm. Yəni, eyni zamanda hansı əşyalar evdə qalacaq, mətbəx mebelində görmək mümkündür, televizor. İndi isə deməli, mən keçirəm zalına. Zalın uzunluğu 12 metrdir, eni isə 2 metr 20-dir. Sağ tərəfdə otaqlardan biridir. Bax, bu qarşıda gördüyünüz otaq deməli, 4-ün 4-ədir. Bu cürdür, təmirində görmək mümkündür. Polu taxtadır, yəni başqa materialı deyil. Yenə təkrar edirəm, deməli, dəmir yol vağzalına, Nizami Safxozuna getdikdə, yolun solunda, 2 mərtəbəli binanın 2-ci mərtəbəsində, bax, belə bir mənzilin qiyməti 55 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Çox yaxınlıqdan, deməli, 2, 4, 9-a keçir. İndi isə böyük otağını göstərirəm, bu otağın ölçüsü 4-ün 8-ədir. Çox yaxınlıqda deməyim, yəni bura aid olan orta məktəblər 32 nümrəli orta məktəbdir. Ancaq bu 32 nümrəli dedikdə həmin məktəbin yanında demək istəmirəm. Onu demək istəyirəm ki, yəni bu ərazinin uşaqları 32-di, 20 nümrəli məktəbə gedirlər. Həmin məktəb ilə bu binanın hardasa 500 metr məsafəsi var. Bax belə, yenidən deməli otaqların necə yerləşməni sizə göstərirəm. Qiyməti 55 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.